Noyabrın 15-də dini qurumlarla iş üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə Heydər Əliyev siyasəti tolerantlıq mövzusunda konferans baş tutub. Tədbirdə Dövlət Komitəsi və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin rəhbərliyi, Respublikada fəaliyyət göstərən müxtəlif konfessiyalara mənsub dini icmaların sədirləri, din xadimləri və eləcə də Heydər Məscidinin imamı Hacı Rüfət Qarayev iştirak ediblər. Konferansda ölkədəki milli birlik və dini həmrəlikdən bəhs edən sənədli film nümayiş etdirilib. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Rəvan Həsanov qeyd edib ki, xalqımızın xarakterik keyfiyyəti olan tolerantlığın siyasi müstəviyi qaldırılması ümumili lider Heydər Əliyevin adı ilə bağlıdır. Bugün bu siyasət Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir və qlobal formada həyata keçirilir. Hazırda Prezident İlham Əliyevin ölkəmizdə fəaliyyət göstərən konfessiyalara göstərdiyi diqqətə toxunan din xadimləri vurğulayıb ki, dövlət başçısı dini bayramlarında və əlamətlər günlərində ayrı seçkilik qoymadan müsəlmanlara, xristianlara və yahudilərə təbriklər ünvanlayır. Tolerantlıq mühitinin daha da möhkəmləndirilməsi üçün bütün zəruri tədbirləri həyata keçirir. Həmçinin böyük tarixə malik dini məbədlərimizin bərpası və xalqımızın istifadəsinə verilməsi sahəsində ardıcılıq tədbirləri davam etdirir.